da, o ata yurdunda da biz anasıki de yakın şey bir altı mertebeli ev deyilir. Altı mertebeli. Düzdür, gezip kurtarabilmedim. Bir ancak birinci mertebede gezdim, dolandım. Ta altıncı mertebeye çıkabilmedim. Ama Zülfiyyə Hanım size salamlarını gönderir. Sağ olsun, ben çok Zülfiyyə Hanım'ın çok derin teşekkürümü bildirirəm. Zülfiyyə Hanım, Zülfiyyə Hanım, Gülara Hanım, Ulduz Hanım, bu bizim Aşık Samirə, bu hanımlar Aşık Sənət. Samirə Hanım dostumdur, bəli. Bunların hamısı, hamısı bir Aşık Sənətində öz dəsti xətləri var. Həmçində Terli Hanım. Terli demesem sonra Terli Hanım mənimle güzel. Aha. Sonra Binadar Müslimov yazır. Samir müəllim, sizə salamlar var Gürcüstandan. Çoxlu, çoxlu. Sağ ol. Emil 0057 yazır bizə salamlarını çatdırır. Ağayev Samir bəy, Ağcabədidən nənəm sizi çox istəyir. Aha. Hal-hazırda reklamlarımızdır, əziz tamaşaçılarımız. Reklamlardan sonra bərabərliyimiz davam edəcək. Təbii ki, Xatirə xanımın keksinə baxacaq. Yazdım sənlə aşkı, yine kumsa. Davam edirik deyir, danışıram da. Sağ ol, bir daha əziz tamaşaçılarımız, hər vaxtınız xeyir olsun. Hər halda bugün Aşıq Namik, o cümlədən Köklə Sazı müsabiqəsinin ikincisi Aşıq Aytaç Bərdəli və Elbrus Qayalı studiyamızdadırlar. Şairimiz Xatirə Süleymanova bizim aktrisamız mətbəximizdə 10 barmağında 11-ci mərfətini göstərir. Bizim üçün keks hazırlayır. İnşallah indi üzə çıxarda bilsə, düzdür. Düzdür, qoşdu, oraları qəşəngdir. Əsas odur ki, pişəndən sonra görək nə yerdə olacaq. Sən imkan verməzsən, mələk edin. Və əziz tamaşaçılarımız, İnstagramdan bizə sözünüzü, söhbətinizi ünvanlayın. Məsəl üçün yazırlar, Xava Mucuray. Xatirə xanımı çox istəyirəm. Samir bəy, proqramınız super... Rostovdan yazırıq. Evdə eləşib sizin proqramınıza baxırıq. Rus dilində yazıb. Ruska yazışını da tərcümə edirəm. Xatirə, xala, çox istəyirəm sizi. Xala. Şirinzadə. Şirinzadə yazır. Mən də sizi çox istəyirəm. Yazır ki, bu canlıya qoşuluruq. Oxumursan bizi. Nurlan Aşıq yazır, göndərir. Şirinzadə yazır ki, deyir, səni çox istəyirəm. Allah sizi var eləsin. Məzahir Cəbiyev yazır İsmailədən. Salamlar. Sarvan İsayev yazır. Sizə yazan başqa adamdır. Mənim sizə çox hürmətim var. İzləyirəm sizi. Təşəkkür edirəm. Sabir Məmmədov yazır ki, Elbrus Qayalı niyə əli boş gəlib? Bilmir, qonaq gedəndə əli dolu getmək lazımdır. Yox, bilmir. Bugündən sonra bildi. Sabir Məmmədova təşəkkür edirəm. Suraç 96 yazır. Samir müəllim, bizim ailə sizə böyük hürməti var. Ailəmizin proqramımıza hər zaman baxırıq. Ağayva A yazır. Samir bəy, xahiş edirəm. Nənəm Mahirəyə salamlar və Namikdən biri ifa. Araz Samir Namik bəy. Yazır ki, Namik bəy sazı başına qaldıran, arxasına sökəyən, ifaçıların münasibəti nə cürdür, sazı yerinə sürəyən. Onu mən qonşu kanalarda, sevimli kanalda, sevimli şovda mən demişəm orada və bütün kanallarda da əqidəm əməlim olub ki, yəni o aşılar da dostlarımızda heç birini pisləmirəm. Mən həmişə xoşlayıram ki, həm mənim kimi. Bəzi digər sənətçilər kimi barmaq. Yəni, söhbət Aşıq Mübarizdən gedir. Yox, Mübarizdən getmir, sən səhvim var. Mübarizlə bizim o vaxt bir az söhbətimiz olub, sonra da barışmışam, Mübarizə salam deyirəm dostumuzdan. Yaşı məsələn, Aşıq, sazı belə götürürlər, Namik müəllim, bax. Vıy, yoldurlar, sonra bura, sonra nə bilim yerə. Saz, ürəyin üstə olar. Yerlə sürüyürlər, saz yazıq da, o bizim. Yox, şov göstərmək lazım deyil. Mən 4 dənə köhlə saz yarışması etmişəm. Orada da mənim yarışmama çıxan iştirakçılardan biri orada şov göstərir. Şov göstərmək olar, demirəm. İfa ilə. İfa etmək lazımdır. Barmaqla sənət göstərmək lazımdır ki, cəlb etmək lazımdır ki. Yəni, bax, burada məsələn, Rus mahnısı da ifa etmək olar sazda, problem deyil. Sazda məsələn, Türk mahnısı da ifa etmək, əcəbi mahnıları, sazın imkanlarını göstərmək olar. Amma sadəcə olaraq mən sazı sevmirəm ki, saz bizim xalçanın, evdə ən yüksəklikdə saz açılıb xalçanın üstündən, palazın üstündən, ən yüksək yerdə dayanıb. Yoxsa da sazı götürüm, nə bilim, belə. Bax, sizin, Namik, sənin bu sözvə müğənni Elşad Qarayev də dəstək verir. Yazır ki, Samir salam, Namikə salamlar, o həmişə sözü adamın üzünə deyir. Ona görə onu çox istəyirəm. Sağ olsun, Elşad Qarayev. Proyektində də uğurlar arzulayır sənə. Sağ olsun, mənim sevənlər Samir, sənəti qoyaq. Elşad Qarayev, mənim dostum, qardaşım, gözəl ifaçı. Çox istəyirəm onu. Gözəl insandı Elşad müəllim, həqiqətən. Bəli, Namik müəllim, buyurun.
Yani demem odur ki, kardeş, yani bir şey deyim, bir saz uludur, möhtərəmdir. Yadigardır keçmişlerden aşağı. Saz yanında danışmazlar operadan, baletlerden. Her perdede min məna var. Nəsiyyət yağır otellerden, çətin sazı başa düşer, nadan, naşı, ağlı, deyaz. Mənim əhdim, mənim eşkim, mənim andım olub o saz. Yani sazla bilsən necədir, sazla gerek sazın saz kimi, sazın ifalarınla ürəyə yol tapasan, nə bilim, saz yeri gələndə adamı coşdurur, yeri gələndə saz adamı ağladır, yeri gələndə məsul sazla oynamaq, rəqs etmək də olur. Amma sazı saz kimi etmək lazımdır, bax belə. Bəli. Deməli Hökümay xanım, Gülafət xanım bizi Türkiyədən Yozqarddan izləyir, salamlarını çatdırır hər birimizə. Öpürük Gülafət xanımı və Hökümət xanım bizə zəng vurub. Nə deyəcək? Elə Hökümət xanımın özünün dilindən eşidək. Alo. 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 Bəli, Hökümət xanım, eşidirik sizi. Alo. Bəli, bəli. Salam əleyküm. Əleyküm salam, Hökümət xanım. Alo. Bəli, işləyirik, buyurun. Mən sizin bütün qonaqlarınızı salamlayıram, Samir müəllim. Mən sizin o gözəl ananıza Allahına rəhmət diləyirəm. Sağ olun. Biz mən sizin ailənizi çox gözəl tanıyıram. Mən özüm də sizin rayonundanam, Füzuli rayonundanam. Amma mən Allahdan arzu eləyərdim ki, siz belə bir gözəl verilişi Füzuli rayonunun özündə eləyəsiniz. İnşallah, inşallah Qarabağımızı alaq. Qərbə verilişləri eləyək orada. Mən o Namiq müəllimi də salamlayıram, Elburç müəllimi də salamlayıram, Xatirə xanımı salamlayıram. O Elburç müəllimi də əlboş gəlib deyənlərə demək istəyirəm ki, onun şeirləri özü elə bir həyatdır. Çoxdan da çirindir, hər bir şeydən çirindir. Heç kim deməsin ki, Elburç müəllim əlboş gəlibdir. Onun hər bir şeiri bir həyatdır. Bəli. Və təsəvvür edin, təsəvvür edin. Rusiyadan gəlibdir mənim bacım, Moskvada yaşayır, o da sizin bütün qonaqlarınızı salamlayır. Təşəkkür edin. Namiq müəllimin o bütün mahnılarına çox sevə-sevə qulaq asır, Xatirə xanım da çox şadıqçı sazı sinəsinə basır, o da çox gözəl oxudu, biz də ona səsində işlərini və vəziyyətlə hazırlayırıq. Bütün sazı sinəsinə alan saz açıqların hamısını salamlayıram. O saz çalan kızımızın adı yadımdan çıxdı, onu da salamlayıram, o da çox gözəl oxudu, o da çox gözəl ifa elədi, onu da işlərində müvəqqətlər hazırlayıram, ona gün o gün olsun gün ulduzu xəstəliyinə tutulmasın, amma özü xalqımız tərəfindən ulduz olsun. İnşallah, təşəkkür edirik xanım. Çox sağ ol, Allah razı olsun. Mən bu xanıma çox təşəkkürümü bildirirəm, o yaxşı bir söz dedi, o sözün əsr mənasında Samir, elə belə söz deyil, mən 20 ildir ifirə çıxıram, 20 ildir. O xəstəliyə tutulmamışam. O heç bir zaman tutulmamışam və bütün o belə gələn aşıqlarımıza da, müğənilərimizə də, meyxanada, bunların hamısına da o tamaşası zəngi, tamaşası sözü. Bəli. Həqiqə ulduz xəstəliyə tutulmaq çox pis bir şeydir, ha. Bəli, pis xəstəlikdir. Hə, sonra bizə necə, orada nə sənət olur, nə sənət öyrənmək olur. Elə deyir ki, ay, mən 2 dəfə ifirə çıxdım, 3 dəfə mən ifirə çıxdım. Məndən yoxdur. Hə, yox, elə şey yoxdur. Əsas odur, orta bir işlər çıxartmaq lazımdır. Aytaç Bərdəli Kökülə Sazlı müsabiqəsinin ikincisi. İkincinin qalibi. Kökülə Sazlı 2 müsabiqəsinin qalibi.
Əhsən, əhsən Aytaz. Samir, bir sözlə deyəm, əzizim. Sən ki sözlənə. Yox, bu Aytaz Bərdəli, bu Laçının mahnısını Allah böyük şairim, böyük sənətkarımız Məhəbbət Kazımovalar rəhmət eləsin. Təbii ki, onun əsəri idi. Ondan sonra Məhəbbət Kazımovdan sonra indi oxuyurlar, baxıram bu kanallarda bərbat vəziyyətində oxuya bilmirlər. Amma Aytaz da ilk ifadədir. Amma ilk dəfədir ki, Aytaz Bərdəli bunu sadə edib və mənim dəyərli dostum, gözəl sənətkar Ruslan Səfərovlu sağ olsun ki, mənim sözümü yerə salmadı bu mahnı, aracımanda orada Ruslan görsən, baxın Aytazın da burada özünə məxsus bir də başlanğıcda improvizasiya var və giriş başqa formadadır. Gözəl ifadə etmişsən Aytaz, uğurlar sənə. Bəli, canında qanında var. Canında qanında var. Sağ olsun Aytaz xanım, doğrudan da Məhəbbət Kazımov böyük sənətkarıdır. Yerinə düşər, ona bir yazdığım şeiri. Tamam, deyərsən, deyəcəksən İlbrus müəllim. Və əziz tamaşaçılarımız, SMS-lərinizi 8872-yə göndərin. 8872-də SMS-lərinizi gözləyirik, hörmətli Azərsel müştəriləri. Amma ölkəmizin hüdudlarından kənarda olan azərbaycanlılarımız bilirlər ki, bizim WhatsApp nömrəmiz var. İnstagramda da Samir Tam Səmmi həm onlayınıq bu dəqiqə orada. Oradan da bizə şərlərinizi yazıb göndərə bilərsiniz. Bəli, Aşıq Namik həqiqətən halaldı ona, atasının, o Fərad kişinin verdiyi çörək ki, boşuna getmədi. Həqiqətən xalqımıza xidmət görsədir öz layihələri ilə, öz işləri ilə. Namik müəllim, sizə bir izləyicimiz var. Yazır ki, Namik müəllimi bugün xızı aparmaq istəyirəm. Hinduşka qonaqlığına. Vaxtı var mı? Yox, sizi dəvət eləməyiblər. Namik müəllim dəvət eləyiblər. Sağ olun. Deməli, Zaur bəy, sonra Elçin bəy, sonra bir də Səbuhi bəy. Bu üç bəylər deyirlər, Namiqi götürüb xızı aparmaq istəyirik. Razıdır mı? Çox sağ olsunlar təklifinə görə. Əslində, vaxt yoxdur, yalan nə deyim. Çünki başqa bir proyektlər var, onun üzərində çalışıram. Həm də gün bir səndə, avtobazar olanda bizim çörəyimiz toylardan çıxır. Gün toy var, ona görə başqa vaxt inşallah Allah qismət eləsin gedərik. Amma gədəbəylərin çoxu mənə küsüb ki, sən, mən Xızı dağına gedək-gedək bir çıxıb, buna klipdə çəkdirmişəm axı. Bizim portalında var, hələ efir məkanlarında da gedib. Ona görə Xızırlar birlə mənə çox istəyir. Xızı da böyük mükayir müşrik diyarıdır. Xızını mən çox sevirəm. Mikayil müşrik diyarından salamlar. Elbrus müəllim, bax, gör xatirə nə bişirib. Gör xatirə nə bişirib. Hazırdır xatirə? Hazırdır. Hə, indi çayımızı zəhmət olma... Bu qız, zəhmət olmasa... Qız deyiləm, qızdırmayam. Aha, çayımız olacaq. Baxaq, əziz tamaşaçılarımız. Dəyən, ora qoyum. Nəticə burada da. Yıxılı evin dirəyidir. Valla, yıxılı evin dirəyiymiş bu qız. Xatirə, gəl bura. Yox, bura qoy, burada göstərəcəm, narahat olma. Narahat olmayı görəcəklər, ay xatirə. Baxaq. Əlin yanar. Yanmaz, narahat olma, bu əl. Bu əl, dəmirdəndir. Bəli, bax, belə bir şey. Hazırladı Xatirə xanım mətbəximizdə. Görünüşü qəşəngdir. Namik müəllim, nə tərdir? Görünüşü yaxşıdır, amma dadını bilmirəm. Dadına baxanda bilərik də nə tərdir. Əyəl olar, yəqin. Dadını biləcək indi birazdan. Xatirə... Tamam. Dadını biləcək. Xatirə, buyur sən onu qəşəng. Qoy, biraz soğusun, onu indi kəsmək olmaz. Hər halda salmı qardaşım, əcəksən ki, əlləri var olsun. Əlləri var olsun. Elbrus müəllim, bir sevgi şeiri istəyirik sizdən. Sazmı? İnciş baxışların kəsdi yolumu. Don vuran ağaca döndüm o günü. Gülüm, bağladığım bəsdi yolumu. Közərən çırağım söndü o günü. Titrədi dodağın dinə bilmədin. Sustun, günahını yenə bilmədin. Ot tutdu alışdı sinə, bilmədin. Əllərin əlimdə yandı o günü. Güllər əlimizdə tərs oldu gülüm, arzu muradımız tərs oldu gülüm, sənə də mənə də dərs oldu gülüm, eşkimiz saçını yoldu o günüm. Gecə gündüz səni gəzdim, aradım, saçlarına sığal çəkib daradım, dedin sənə halal olsun yar adım, özümü bəxtəvə sandım o günü. Baxışlar dönmüşdü alova, közə, möhtəz qalmışdılar bir kövrək sözə. Qiblə tək dönmüşdük bir-birimizə. Baxdım ki, gözlərin qandı o günü. Baxdım ki, gözlərin
Teşekkür. Sağ ol, ay, sağ ol. Müəllim. Qasım sənə o Qayalı kəndindən sənin kitabı kitabın sponsoru olan Sahib Əkbər. Hacı Əkbər. Hə, Əkbər müəllimin övladı. Deməli, Hacı Əkbər müəllimin övladı Qasım, Sahil, onlar da səni salamlayırlar. Minnətdaram. Kitabına, kitabına sponsorluq ediblər. Neçə kitabına doğrudan dəstək olublar. Şairə sponsor olmaq lazımdır da, şairin pulu ha yoxdur. Bax, da var başa, sponsorum da var. 100 ildə efirdiyəm, bir sponsor görmədim. Samir müəllim, mənə verilən vaxtda mən istifadə eləmərəm. Amma bu Məhəbbət Kazımovu yazdığı şeyi. Olacaq o şeirimiz, olacaq o şeirimiz. Çünki Məhəbbət Kazımov, Aytəs xanım sağ olsun, çox gözəl ifadə elədi. Gözəl ifadə elədi. Ona görə mən bir anlığa getdim. Olacaq Məhəbbət müəllimlə bağlı şeirimiz də olacaq. Və əziz tamaşaçılarımız, Demək, Namik müəllim bu təklifi qəbul eləmir, amma dostlar gözləyirlər səni ki, biz haçan gedək? Valla Allah qismət eləsin, gedərik də inşallah. Namik müəllim deyir, Allah qismət eləsin, gedərik inşallah. Bugün Babəkin doğum günüdür, Aşıq Zülfiyənin oğlu. Hə, nə gözəl. Bəli, Aşıq Zülfiyənin oğlu Babəkin doğum günüdür. Namik müəllim, təbrik edirik sizə yəqin ki. Təbrik edirəm, Babək. 100 yaşa, sən tərbiyəli bir oğlansan, tərbiyəli. Çünki Zülfiyyə xanım, xanım xatın bir sənətkarın oğlusan və sakit qardaşımız da salamlayıram atasını da. Babək, 100 yaşa. 100 yaşa, Babək. Babəkin oğlu baldır, bal. İnşallah dəvət edəcəm. Növbəti həftəmizdə Zülfiyyə xanım Babəkinlə burada olacaq. Deyəcəm, o balaca nəvəni də gətirsin. Namik, o cümlədən Aytəş xanım, Elbrus müəllim, Azərbaycanımızın dört bir yanından qucaq dolusu gözəl-gözəl sözlər ünvanlanır. Hər birinizin ünvanına. Aytəş, səni çox bəyənirlər. İnsanlar səni çox dəstəkləyir. Deyirlər, səhniyə yaraşır. İfalar gözəldir. Amma bir az deyirlər ki, utancaqdır. Yəni, bax, bunu deyirlər. Meyvə tədricən yetişir də. Hə, tədricən yetişir də. Asılsa inşallah. Asılışacaq. Asılışar inşallah. Asılışacaq əziz tamaşaçılarımız. Əsas odur ki, ifası gözəldir Aytacım. Bəli. Səhniyədəki çox yaraşırsan. Bəli. Həqiqətən. İnsanlar səhniyə yaraşmır, efirə yaraşmır. Amma sənin görünüşün efirə çox yaraşır. Efirdə çox belə, belə deyim də, xanım, xatım, belə samballı görsənir səni. Bu, hər insana nəsib olmur. Sağ olun, Aytacın atasına, anasına çox dərin təşəkkürünü bildirəm. Bir dayısı var, Bərdədən baxır, salamlayıram. İnandırım, sizi bu yarışmada da iştirak elədim. Bunu şəxsən öz ailələri bunu dəstək elədilər, orada dəstək olaraq birinci etdilər bunu. Maşını bu xanım aparır. Bəli. Maşın əldən getdi. Maşın ələ gəldi, niyə ələ gəldi? Ələ gəldi, yəni əldən almadılar əlindən evdəkilər. Xeyr, bir bacım var. Sürə bilirsən? Bəli, bəli, bəli. Örgənmirsən artıq? Bilirəm. O maşından gəlmirsən bura? Qışda ciplə gəlir. Hə, nə gözəl. Bəli, Maybeko. Belə deyirik, ifamız olacaq, Aşıq Namikdən bir ifa istəyirlər. Tamaşaçılar yazırlar, Namik müəllim, Elvin Əlizadə yazır, oxuyun, nə olar, oxuduq. Sabir Məmmədov, reklamlara ayrılırıq, reklam, qoy SMS-lər oxum, reklamdan sonra sənin ifanla dönəcək, Namik müəllim. Deməli, Faiq 9060 yazır, salamlar hər kəsə, Xəlilov Cəmalə yazır, Səliyandan salamlar göndərin, Kəmran Tərtərli yazır, müğənnidə Tərtərdən salamlar, İlgiz Pənahov Bərdəmizdən yazır, İlgiz çoxdan indi səsin soranın gəlmirdi, öpürəm səni də. Sonra Emil Saliyev eşq olsun yazır, Aytaca uğurlar, hər kəs dilə gəlib, Pərviz İlqaroğlu, salam Samir, necəsən qardaş, təşəkkür edirəm, İlyas Paşayev yazır, Samir necəsiniz, təşəkkürümü bildirirəm hər birinizə. Və Sabir Məmmədov yazır, eşq olsun, sizə də eşq olsun, qonaqlarımıza salamlar. İsakova Cülyetta yazır, İzraildən salamlar. Halaldır sizə, İlyas Paşayev, təşəkkür edirik. Arif Fərzili yazır, Elbus müəllim şiir söyləyəcək, narahat olmayın. Salam Sabir, necəsən, saatlıdan salamlar var, Elay Onur yazır. Rəhman Cəbrayır, ürəyim, necəsən Samir, yaxşıyam Rəhman. Namikdən hər kəsdən sənə salamlar. Reklamlardır, reklamlardan sonra Aşıq Namik. Namik o Fərhad kişinin, o mənim daimin oğlu. Sazı sıxacaq sinəsinə, hal-hazırda efirimizdə reklamlardır. Proqramımızın sponsor...
Hala bize yazır ki, halal olsun belə gözəl ifaya görə. Namik müəllim, əsr gənclərin zövqünə oxşayan bir ifasıdır. Ailə adı qızlar başda olmaqla bütün gənclərimizə bu mahnı... Bəli, bəli, bəli. Məsələn, sən gənclərimizin zamanı nəbzini tutan bir aşıqsan. Elə də lazım. Nəticə, nəticə bax budur. Bizim Xatirə xanımın hazırladığı. Bax, bu şirniyyatımız hazırdır ki, şişən çayımızla dəmlənib, sən ala birini süz içim, sonra bunların əlindən çətin qismət ola bundan yiyən. hazırladıq, Xatirə xanım, həqiqətən də əl qabiliyyəti biz gözəldir. Qoy, aparım, Namik müəllim, baxsın. İndi bu dəqiqə yuxarıdan bura hücum gələcək. Namik, bunun dadına bax sən mənim canım. Bekərə, bekərə. Yox, bekərə, geçən yiyin. Ay, qardaş, qismətli yerə qoyma. Qoy, bir dənə dayan, bax, bir dənə bax, çıqqıla, bax, çıqqıla. Nətərdir? Çörək kəsdi, yala, süper. Çörək kəsdi. Elifsun əmrisi, sən də çörək kəsək. Aytaz xanımdan da. Aytaz xanım, şirin şey gəlmək. Aytaz xanım. Əyələ. Aytaz. Əllərəzə sağ olun. Çörək kəsmək istəmişsən bizdən? Qoyub qırağa qoymuşam orada. Bəli, çörək kəsək, sonra deyək çörək kəsmişik. Aramız sonra deyəcək, yox, mən ondan çörək zat kəsməmişəm ki. Va, elə deyəcəm. Gəlirəm, İbra. Ora qoyun. Hə, yəni, bu Rasimin. Əla xanım, çox gözəl. Əlana sağ olun. Xoşunuz olsun. Burada, çox dadlıdır.
Çay. Yok bu sen çizim. Yalan derim ha tatlı da. Sen bakın ağzına. Ya bir yere aşağı. Akula değil mi? Akula. Ne tarudur? Çok tatlıydı. Ben üç defadır böyle tatlı. Həqiqətən. Yox, əl qabiliyyəti var öz aramızda. Hə, biz bundan qutardıq. Elbrus müəllim, bir axları demirsən, ürəyimdə qalıb. Bizim gözəl sənətkarımız Məhəbbət Kazımovla bağlı bir şeir yazmışsan. Tamaşaçılarımız da mənə yazırlar ki, nə oldu Elbrus müəllimin o şeiri? Zəhmət olmasa səsləndir onu. Xatirə xanımın boğazına qaldı nəsə ki, qız. Sən dedim, çayla işdə, elə-elə yemə, yavan-yavan yemə. Buyur Elbrus müəllim. Ulu yurda sarı həsrətlə baxdın. Laçının dəyəndə yandırdın, yaxdın. Əcəl qəfil gəldi, demədi vaxtın. Vurma qəlbimizə yara məhəbbət. De, hara gedirsən, hara məhəbbət. Qəm kədərlə keçdi hər günün, ayın. Dərd oldu, qəm oldu talidən payın. Yandırdı qəlbimi laçın harayın. Qartal yurdu qalıb sara məhəbbət. De, hara gedirsən, hara məhəbbət. Allah rəhmət eləsin. Dərd gələndə gələr elin mərdinə. Vay o günə dərd dil atsa, dərd dinə. Dözənmədin laçın boyda dərdinə. Səhmə dostlarını dara məhəbbət. De, hara gedirsən, hara məhəbbət. De, hara gedirsən, hara məhəbbət. Çox sağ ol, Elbrus müəllim. Allah rəhmət eləsin gözəl sənətkarımıza. Siz də çox sağ olun ki, yazmışsınız, yaratmışsınız. Şiirlərinizlə yaşadırsınız. Və bütün dostlara təşəkkür edirik. Royal Vestir'da nə qədər yazırsan, Beyləqandan yazır bizə. Çox gözəl şiir idi, super. Təşəkkür bildirirlər sənə, Elbrus müəllim. Sonra Leyla deyirlər, yazır. Deyirlər, Ayla'ya salam deyin. Ayla'ya salamlar. Ayla'ların hamısı bu dəqiqə. Ayla'ların sevimlisi oldum bu mahnı inşallah. Namik, sən üçün çay süzmüşsün. Mən bu şey, bu mahnı təxminən bir 40 il bundan öncə olan bir mahnıdır. Bunu bir son vaxtlarda mən oxudum. Bunu Alim Gəncəli var. Mən xahiş edirəm Alim Gəncəlidən. Düzdür, mən onu çox maraqlandım. Alim Gəncəli. Alim Gəncəli. Gözəl sənətkarlardan biridir. Mən o Alim Gəncəlidən xahiş edirəm. Nəçidir? Bu mahnının ifaçısı olur. İfaçısı olur. Bunu mən bütün media, bütün saytlərdə də açıqlama verdim ki, bu kişinin mahnısıdır və Ruslan Səfəroğlu da sağ olsun dostumuz onu aracman edir. Mən çox xahiş edərdim Alim Gəncəli, əgər mənim efi nümrələrim bəyək getdi efirdə. Ona bir dənə əlaqə saxlasın, o kişinin özündən bir xeyir dualaq bu mahnı üçün. Yəqin axsaqqal adamdır. Bəli, 60-dan çox yaşı var. 60-dan, cavanlığında oxuyub bu mahnını. Alim Gəncəli. Tanıyanlar, bilənlər varsa... Yox, gözəl Gəncə zonasında qadan alım, lələ. O zaman Gəncəni... Tanıyırlar orada hamı. Yox, çox gözəl sənətkardır. Aha. Bizim dəyərli tamaşaçılarımız, bax o cür insanlar var ki, onlar biraz efirlərdən, ekranlardan uzaq düşüblər, onları tanımırıq, amma tanımaq istəyirik. Tanımırıq ona görə ki, işin bir tərəfi öz üzərlərindədir. Sanırım, məsəl üçün Ay Sevgilim mahnısı var. Ay Sevgilim, gəlsin. O da həmin insanındır. İndi efirdən deyirəm, sonra mənlə ki, oğuruyurlar, aşklar yazırlar. Onu da yazdırmışam, bir-iki günə inşallah oxumaqla bir. İfasını bir çox adamla etmişlər, mənim tələbəmlə də bir klip çəkdim ki, onu oxumağımla da bir inşallah, bu yaxınlarda bir qısa iki günə inşallah, üç günə inşallah onu oxumağım da sazdan işləsiz. İnşallah, biz də can sağlığı arzuluyuruq o Alim Gəncəliyə. Bizdən əlaqə saxlasın, elə mənlə də əlaqə saxlayar. Efirimizdə gördüyü nömrə ki var, 070-269-31-39-a zəyin vursun. Samir, bir söz edin. Onu tanıyanlar, bilənlər. Eşmək istəyirəm onu. Mən Ramiz müəllimə, Dünya TV-nin rəhbəri, kanalımızın rəhbəri Ramiz müəllimə çox dərin təşəkkürümü bildirirəm. Və sənin özünə qardaşın, bütün əməkdaşlara təşəkkürümü bildirirəm ki, indi bəzi bizim gənc müğənnilərimiz var və yaxud da yaxşı sənətçilərimiz var da, o qardaş kanallara çıxa bilmirlər. Amma bu Dünya TV-nin ən gözəl misiyası ondan ibarət ki, bütün... Hər kəsə qucaq açır. Və hər kəsə qucaq açdı, hər kəs bu efirə çıxa bildi, hər kəs burada, deyək ki, öz tamaşasız kütləsiz yəlb etməyə bacardı. Ona görə... Sənətkarlar tanıqdı. Bəli, ona görə sağ olsun Ramiz müəllim və sizlər sağ olun. Sənin verişin də sağ olun, çox baxılan, çox gözəl bir verişlərdən biridir. Sağ olun. İzzət Həkimoğlu var müğənni.
O toylar yoxsa xalqın artisti yarışmasının qaliblərindəndir. Xatirə xanım sizə salamlarını çatdırır. Namik müəllimə, dəyərli qonaqlarımıza, Aytaç xanıma uğurlar arzulayır. Biz də təşəkkür edirik İzzətə. Onlar da hal-hazırda bizi izləyən dəyərli tamaşaçılarımız sırasındadırlar. Amma İzzət də bax o tənbəllərin sırasındadır. Bir gün gələcək. İndi biz necə Aydın Gəncəlini axtarırıq? Yox, Alim Gəncəlini. Hə, Alim Gəncəlini axtarırıq. Bir gün axtaracaq ki, bir İzzət həkim oğlu var idi. Bunu tanıyanlar, bilənlər varsa bizdən əlaqə saxlasın. Ona görə də İzzət, Allah sənə o cür səs verib, çok Allah güzel. Sənə o cür görünüş Nəsiz verib, sahar. Amma Allah sənə hər şey verib. Tənbəllik artıq onun özündədir. Deyir, səndən hərəkət, məndən bərəkət. Çox gözəl toy aparır, səndən bir yerdə toy aparıblar görmüşəm. Bəli, yaxşı ifaçıdır. İbadət isə oğlu yazır, nə yazır? İbadət Namiklə deyəsən. Nə? Qucaq dolu salamlar. İbadət bizim. Mən sənə bir söz deyim, bəs Samir. İbadət bir 40-dan çox yaşı var. Çox gözəl saz ifaçısıdır. Onun ilk dəfə bir dostumuz var. O mən məktəbə. İbadətin 40-dan çox yaşı var? Hə. Saz ifaçısı. Bir dəqiqə. Hə. İbadət isə oğlundan söhbət gedir. Saz ifaçısı. Saz ifaçısı. Bəs İbadət deyir, mənim hələ 38 yaşım var. Çox yaşı. İbadət qardaşımız Cəbrayilla, Rəhman Cəbrayilla bunların çox gözəl, mən çox sözün əsl mənasında çox xoşuma gəlir onların ifaları. Bilirsən necə? O ilk dəfə bir oğlan var, yadıma çıxdı. Mehman var, o müğənnidir. Mehman. Bu yaxın az gündə olmuşdu, sən də səfər ömrümüzdə iştirak etmişdin. Nəysə, o mehman mən o vaxtı bir keçən gətirdi yanıma ki, bəs bu qardaşla bir tanış olub. Baxdım, gördüm ki, bu kişinin sözün əsl mənasında çox gözəl barmaqları var. Məsləhət gördüm ki, qardaş, get falan studiya, falan yerə, sənin, çünki sən sözün əsl mənasında sənət göstərsən, Samir. Yəni, bəli. O kişinin çox gözəl barmaqları var, şov göstərmir. Onun bir neçə dənə Rəhman Cəbrayil ilə duetləri var, mən YouTube portalında da izləmişəm. Sözün əsl mənasında... Ha, mən hə, duetlərini görməmsən, ibadətin. Gözəl, bax görürsən, məsələn. Məndən duetləri var ki onun, İnstagramda var, dostlar, girin baxın səhifəmizdə. Salamlayırım ibadət. Yaxşı olan. Yaxşı, həm gözəl insandır. Aynı altı buradadırlar, ansamblından. İnşallah, həm gözəl insandır, həm də yaxşı sənəti var. Eşq olsun. Kaçmazdan salamlar. Eşq olsun, ibadət. Aynı altısı burada, görək neyinir sizdə. Rəhmana da salamlar. Rəhman bilir ki, mən onu çox istəyirəm. O günləri Mikail Gülədin oğlu da o qədər danışıb Rəhman haqqında və bildim ki, bəli, elə mən necə Rəhmanı tanıyıramsa, Rəhman elə oğuldu. Mikailə danışırdı ki, insan ancaq öz qardaşından, ancaq öz dostundan bu şeyləri danışa bilər mənə. Həqiqətən, anamik. Və mən tapışır ki, Rəhmandan müğayət ol. Mən də onu tapışıram ki, Mikail, Rəhmandan müğayət ol. Rəhmandan müğayət ol, yaxşı insandır. Cavan sənət yararır. Bəli, artıq cavanlar gəlir, yeni bəli, səslər, bəli. Yeni ifalar. Artıq gənclərimizin dövrü dövranıdır və onlar da ki, işlərində yaradıcılıqlar eləməlidir. Düzdür xatirə. Teatra gəlir gənclər. Gəlirlər. Elə teatrın əksəriyyəti tamaşaçılarımızın çoxu, yarısı gənclərdir. Çox zövqlə, çox sevə-sevə gəlirlər tamaşalarımıza. Amma tanımırıq onları, ay xatirə. Bu gənclərimizi heç tanımırıq. Bəlkə də biraz bizim də günahımız var, gərək tanıdaq da. Tanıdaq. Məsəl üçün, Xatirə Süleymanovanı hər kəs tanıyır, maşallah. Bax, efirlərdəsən, bax, bir həftə buradasan, seriallardasan, filmlərdəsən, reklamlardasan, harada aş, orada başlan. Həqiqətən, sən niyə tanımasınlar? Harada aş, orada, belə deyək də, başsan, həmişə də efirlərdə ol. Mən bunu arzulayıram. Allah bizim cəmaatımızın da, xalqımızın da... Həm də xına məclislərində, deyil bu xanım? Bir xınaya qışkən. Söyləyə oradan da qardaş, bunların hamısı məsəlsin. Təcabəsi, dəmi, dəsgahı. Nadirə Səfər, bunların hamısı bir ağırlı olduğu bir taktika bir taktika işlətdirlər dövründə. Bilsən necədir? Gedirlər məsəlsin məclis. Biz... Mənim tələbəm bir Ülvəyə Qubalıda mənimlə çox toya gedir. Ancaq xana, bin dənə namik kimi saçsalam var da, belə götürəm. Yox, imtinaya gedənlər var, amma məsələn, biz profesionalımın... Onlarda da peşəkar var. Qeyri peşəkarlar var. Yəni, universitet xatırı, çox Sami, mən... Hə, yəni bu xına... Buna görə 100% ixtiyarımız var ev məclisində çıxmağa. Xatirə, işlərində uğurlar. Tək həmişə əllərin xınalı olsun. Təşəkkür edirəm, bir həftə bizdən bərabər oldun. Mən yorulmadım sizdən. Düşürəm, tamaşaçılarımız da yorulmadı. Operatorlarımız hamısı kökəliflər, yeriyənmirlər hamısı. Nadir artıq özünü əyəmbaş alanı kirazmıyor. Hələ rasimi demirəm. Hamısı kökəliflər. Hamısının... Balkonları çıxıb, ondan sonra gəzə bilmirlər. Samir, sənin də oğlunun, mənim də oğullarımın, bütün cavan oğlanlarımızın, hamısının Allah
toz şirinisini yemeye bize kismet eləsin. Amin. Necə ki bu günləri xatirənin şirinisini yedik. Belə, əslində yekunlaşdıq. Sənə təşəkkür edirəm xatirə. Sağ ol, əzizim. Və mən sonda bir daha nömrəni xatırladacağım. Aşıq Namiklə ailə qurma, əlaqə saxlamaq istəyənlər. Elə biləndən proqramı saxlasın. 050 733 3343 nömrəsindən əlaqə saxlasınlar. Elə biləcək evlənməyəsiniz. Evlənməyəsiniz, bəli. Niyə də olmasın. Elbrus müəllim, təşəkkür edirəm. İnşallah Allah qismət eləsə bir də görüşəcəyik. İnşallah. Və Aytəf sənə təşəkkürümü bildirirəm. İşlərində uğurlar, yeni-yeni uğurlar arzulayıram. İnşallah. Namiq müəllim, sonda nəsə demək istəyirsiniz? Yalnız rəhbəriyyət, sizlərə təşəkkürümü bildirirəm ki, mənim sözümü yerə salmadı. Bizim köhlə sazır 2-nin qalibi Aytəf bəyərlərindən birgə mən xaric elədim rəhbərlikdən. Rəhbərlikdə çox sağ olsun ki, mənim sözümü yerə salmadı. Biz gəldik burada bugün tamaşaçılarından bir daha Aytəf bəyərlərindən. Çox da gözəl alındı və mən sonda qonaqlarıma təşəkkür edirəm və mən sonda əlbəttə ki, qeymimə görə təşəkkür etməliyəm. Görürsən, yadımdan çıxmır. Yadımdan çıxmaz, çünki hər gün bir-birindən gözəl qeymləri ilə Zozan məni sevindirir, düzdür, bir günlük olsa da, yenə də gözümün qurdan öldürürəm. Qeyni belə, buradan çıxan kimi soyundurub ağlar əlimdən. 050-055-302-17-17 əlaqə telefonlarıdır Zozan kişi qeymlərinin və mən buradan Hüseyin bəyə sonsuz təşəkkürümü bildirirəm. Saç düzümümə görə təşəkkürümü edəcəm Karizmaya. Karizma kişi salonu yerləşir Qurtuluşda. Masazırda, Qurtuluş 93 yaşayış masivində usta Mirimizə sonsuz təşəkkür edirəm. Əli qolu var olsun. Əlaqə telefonunu təqdim edin. Rejistolarımız təqdim etsinlər. Milli ilə də əlaqə saxlamaq istəyənlər buyurub əlaqə saxlasınlar. Sabahları eyni saatda, eyni vaxtda yenə də bax bu studiyamızda görüşmək ümidi ilə sizdən ayrılıram. Amma ayrılmaq çox çətindir, inanın mənə. Və sonda Aşıq Namik Fərad kişinin oğlundan bir ifamızda olacaq.
kralı bizi dinle. Sabir bayramı her gün sizinle. Şok kalma kalma maraklı konaklar her sözü.